BRICS summitinden ilk növbədə Rusiya möhkəm fayda götürmək istəyirdi. Kazanda keçirilən bu summitə Rusiya dönem sədriydi. Hər il dəyişir orada sədirlik. Rusiyanın sədirliyiydi və Putin təcrid vəziyyətində olduğuna görə bu summiti elə keçirməyə çalışırdı ki, dünyaya mesaj versin ki, o təcrid baş tutmuyor. Artıq heç bir izolyasiya yoxdur, təcrid yoxdur. Bütün dünya toplaşıb onun ətrafına güya belə bir təsirat yaratmaq istəyirdi. Bəlkə də qismən onun vəziyyətinə görə yaratmış oldu. Çünki çox ağır beynəlxalq sanksiyalara rəğmən yenə də bir 22 ölkənin dövlət və hökumət başçıları gəlmişdi o tədbirə. Bütün MDB ölkələrini dəvət eləmişdi ora, hansılar ki, BRICS-ə qoşulmaq niyyəti olmayanlar da, niyyəti olanlar da gəlmişdi. Bütün dünyadan kimlə ünsiyyət qurmaq mümkündürsə Rusiya üçün onların hamısını çağırmışdı. Amma istədiyi nəticələri əldə edə bilmədi. Mən əvvəlcə, demək, Azərbaycanın BRICS-ə üzv ola bilməməsi, Putinin arzularının suya düşməsi barədə danışaram, amma əvvəlcə bizim izləyicilərimizə bəzi məlumat vermək istəyirəm bu BRICS haqqında. Əvvəla onun altını cızım ki, BRICS hətta öz nizamnaməsi belə olmayan, qeyri-formal bir klub kimi bir şeydir. Yəni onun heç statusu da yoxdur, nizamnaməsi də yoxdur, öhdəlikləri yoxdur qarşılıqlı və həm fikir dövlətlərin birliyi deyil. Məsələn, NATO, Avropa İttifaqı, Böyük Yeddilər, bunlar hamısı vahid məqsədi olan, vahid istiqamətdə hərəkət edən ölkələrdir. Həqiqətən müttəfiqlərdir. Birlikdə səylərini birləşdirirlər, hansısa işlər görürlər. Amma bu BRICS-də bəs kim toplanır? Deməli, bu ABŞ-ın liderliyi ilə olan dünya düzəni ki var, İkinci Dünya Müharibəsindən sonra formalaşıb, onun elementləri nələrdir? Onun elementləri, misal üçün, NATO-dur, Böyük Yeddilərdir, Beynəlxalq Valyuta Fondudur, Dünya Bankıdır, BMT-dir. Bu sistem formalaşıb da dünyanın idarə edilməsi ilə bağlı. O sistemdən kənarda qalmış, son 10 illiklərdə inkişafa başlamış ölkələr, o məşhur ifadə ilə desək, günəşin altında özlərinə yer istəyirlər ki, biz də varıq, bu dünyanın idarə edilməsində biz də iştirak eləmək istəyirik. Məsələn, ikinci dünya müharibəsində, indiki dünya nizamı formalaşanda heç Hindistan müstəqil də deyildi, amma indi Hindistan dünyanın nəhəng ölkələrindən biridir. Məsələn, Hindistan indi yeni fenomendir. Çin həddən artıq bərbad vəziyyətdə idi, buna baxmayaraq yenə də Təhlükəsizlik Şurasında yer almışdı, amma indi Çin çox böyük bir qüdrətə çevrilir. Deyək ki, başqa ölkələr, Braziliya, Cənubi Afrika Respublikası, bunlar hamısı yeni güclərdir. Və Rusiya da bu məqamdan istifadə edib, həmin o qərb olmayan, yeni formalaşan, o qlobal cənub deyilən ölkələrin bir araya gəlməsinə şərait yaratdı. Təbii ki, ilk növbədə burada əsas plan Çinin idi. Çin həmin bu yeni elitanı səbirlə, yavaş-yavaş dünyanın gündəminə gətirmək istədi. Amma Rusiya indi çox sıxışdığına görə istəyir ki, oranı müttəfiqlər çevrəsinə çevirsin. Özünün ətrafında bir onu müdafiə səngərinə çevirsin, anti-qərb mövqeydən artıq BRICS-i formalaşdırsın, Rusiya mediasında gah böyük yeddilərə qarşı əks, belə deyək, antagonist bir mövqeydən təqdim edirlər BRICS-i, gah NATO-ya qarşı balans kimi təqdim edirlər, gah Amerikanın hegemonluğuna qarşı olduğunu deyirlər. Rusiya istəyir ki, BRICS-dən alternativ güc mərkəzi yaratsın. Amma axı orada olanların belə niyyəti yoxdur. Məsələn, demək, avtoritar klubuna da çevirmək olmur BRICS-i. Çünki orada qurucu ölkələrin, baxın, Hindistan demokratiyadır, Braziliya demokratiyadır, Cənubi Afrika Respublikası o da demokratiyadır. Yəni, hal-hazırda əsas o qurucu 500-dən 3-ü demokratiyadır. Çin və Rusiyadır orada avtoritar və totalitar sistemi təmsil edən. Ona görə, məsələn, Hindistanda, Braziliyada, Cənubi Afrikada istəmir ki, bura diktatorlar klubu olsun. O, mən də tez-tez istifadə elədiyim ifadə ki, var, o diktatorlar klubu, o BRICS-dən formalaşmıyor. Onu qeyri-rəsmi, həmin o diktatorların beynində hələ formalaşıb. Onlar hər fürsətdə istəyirlər ki, bir araya gəlsinlər. Onun yerini tapa bilməyiblər. Deməli, BRICS-dən alınmır. Hansısa yeni bir format tapmalıdırlar. Bu dəfə də alınmadı. Bu dəfə də alınmadı. Rusiya çoxlu ölkəni təşviq eləmişdi ki, gəlin ərzə verin, BRICS-ə qoşun. Amma indi beynəlxalq medianın dediyinə görə, bu qapalı söhbət olub, bizim dəqiq məlumatımız yoxdur. Amma məsələn, Bloomberg yazır ki, bu da dünya media nəhənglərindən biridir, o belə deyir ki, məhz Hindistan
etiraz edib BRICS-in genişlənməsinə. Hindistan deyib ki, birincisi biz BRICS-i anti-qərb müstəvisində çevirməli deyilik. Biz qərb olmayan dövlətlərik, amma anti-qərb olmaq istəmirik və biz Hindistan olaraq istəmirik ki, BRICS anti-qərb olsun. Çünki Hindistan axır Sakit Okeanda böyük işlər görür Amerika ilə birlikdə Çinə qarşı dirənməkdən ötürü. Əslində Hindistanın bu BRICS formatında olmağı da ona görədir ki, orada demək Çinlə Rusiyanı tək buraxmasın və Çin və Rusiyanın monopoliyasına düşməsin. Hindistan həm də ona görə o formatda iştirak edir. Və orada Hindistanın da mövqeyi güclənir, çünki digər demokratik ölkələrlə koordinasiya edir. Demək bu məsələ var. O bir tərəfdən başqa ziddiyyətlər var. Məsələn, BRICS özü Səudi Ərəbistanı dəvət eləmişdi ki, gəl qoşul. Gəlmədilər və qoşulmadılar. Niyə görə? Çünki İran orada, İran qəbul edilib artıq. Birinci təsisçilərin sırasında yox idi. Amma ötən il İranı qəbul ediblər BRICS-ə. Ona görə Səudi Ərəbistanı iştirak eləmədi. Və ümumiyyətlə Rusiyanın planları pozuldu. Braziliyanın prezidenti gəlmədi, Serbiyanın prezidenti gəlmədi müxtəlif bəhanələrlə. Və gələnləri də hansıları ki, Rusiya minnətlə, xahiş minnətlə gətirdirmişdi ki, gəlin ərzə verin, mən qəbul etdirəcəm. Rusiyanın yerində otuzdurdular. Dedilər, sənlik deyil məsələ, bura sənin monopoliyanda deyil. Və heç bir dövləti qəbul eləmədilər. Bilirsiniz, heç bir dövləti qəbul eləmədilər. Əlbəttə ki, bu Azərbaycan hakimiyyəti üçün də, belə deyək də, soyuq duş effekti verdi. Buradan belə böyük həvəslə Rusiyaya ümid olaraq elan elədilər ki, biz BRICS-ə qoşulmaq istəyirik. Sonra da suyu süzülə-süzülə qayıtdılar geri, heç BRICS-ə də bunlar buraxmadılar. İlham Əliyev deyir ki, biz istəsək də bizi Avropa Birliyinə qəbul eləməzlər. Amma bunu istəmək lazımdır. Hərçənd ki, Avropa Birliyinin konsepsiyası belədir ki, demokratik olsan, Kopenhagen kriterlərinə cavab versən, qəbul olunarsan. Amma heç BRICS-ə də qəbul eləmədilər axı. Və indi məlum olur ki, bu barədə də Almaniyanın Bild qəzeti yazıb ki, orada da yenə Hindistanın sözü keçərli olub. Əlbəttə, məlumat ilk növbədə Türkiyə ilə bağlıdır ki, Türkiyənin qəbuluna, Pakistanla sıx müttəfiq olduğuna görə Hindistan razılaşmayıb. Mən elə gəlir ki, ondan sonra pərsçilik olmasın deyə bütün üzvlüyü dayandırıblar. Və həm də axı Rusiya ora yığıb gətirmişdi filan qədər diktatura var. BRICS-in birinci təsis olunanda necə demişlər? Demişdilər ki, bu yeni dünyada inkişaf etməkdə olan dövlətlərin içində ən nüfuzlular, dünya siyasətində ən təsirlilər bir araya gələcəklər burada. Doğrudan da burada Rusiyada, Çində, Hindistanda, Braziliyada bu kriterlərə cavab verirdi. Hətta Cənubi Afrika Respublikasında. Amma sonradan indi Rusiya kimləri çağırır bura? Boliviyanı çağırır bura. Boliviyanın dünya siyasətində hansı təsiri var ki? Belarusu çağırır bura. Belarusun hansı dünya siyasətində təsiri var ki, bu gəlsin, məsələn, özünü böyük yeddilərlə müqayisə edən bir birlikdə təmsil olunsun, söz sahibi kimi. Yaxud deyək ki, Kongonu, həmin o, həm İlham Əliyevin, həm Putinin orta dostu var Afrikadakı bir 40 illik diktator. Onu çağırıb gətirib ora. Demək, onun hansı dünya siyasətində önəmli rolu var ki, onu gətirib çağırsınlar, orada söz sahib eləsinlər. Hələ də bugün Komünist Partiyasının tək idarə elədiyi Vietnam tutaq ki, niyə görə o dünya siyasətində böyük rol sahibidir ki, bütün bu diktaturaların hamısını istəyirdi Rusiya yıxsın ora və o diktatorlar klubunu şərt olaraq məhz BRICS-in zontiki altına toplasın. Harasan onları yığmaq istəyirdi, fikirləşirdi ki, elə BRICS yaxşıdır. Üstəlik burada Hindistan, Braziliya, başqaları da var. Amma burada yığarım, alınmadı, imkan vermədilər. Ona görə də deməli, burada mən nələri vurulamaq istəyirəm. Bir, Rusiyanın planları suya düşdü. Rusiya istədiyi kimi BRICS-i idarə eləyə bilmədi. Rusiyaya izah elədilər ki, sən burada birinci skripka deyilsən. Sənin sözünlə biz oturub durmuruq. Biz hamımız burada bərabər hüquqluyuq. Sən də belə fikirləşmə gindən ki, burada qalanların hamısını sən idarə edəcəksən. İki, BRICS-in konseptual olaraq diktatorlar klubuna çevrilməsinə imkan verilmədi və onun anti-qərb platformasına çevrilməsinə imkan verilmədi. Çünki 5 təsisçidən 3-ü Braziliya, Hindistan və Cənubi Afrika özü demokratik ölkələrdir. Sonradan qəbul elədikləri üzvlərdən də Birləşmiş Ərəb Əmirliyi, məsələn, Azərbaycan kimi, Rusiya kimi avtoritar rejimlərlə əməkdaşlıq edir, amma o Amerikadan qopa bilməz ki. Amerikanın hərbi bazaları Birləşmiş Ərəb Əmirliyində, Misir. Misir də deməli avtoritar olduğuna görə bunların hamısının əməkdaşlıq edir, amma Misir İsraildən sonra ABŞ-dan ən çox maddi yardım alan ölkədir. Yəni
Ona görə də, yəni bu ölkələrlə birlikdə sən anti-qərb platforması qura bilmərsən. Deməli, bu mənada Rusiya istədiyinə nail ola bilmədi və Azərbaycan hakimiyyəti də ümid edirdi ki, orada doğrudan da bu avtoritar rejimlər böyük bir platforma kimi formalaşacaqlar. Yeri gəlmişdən Venezuelanın da seçilməmiş uzurpat rəhbəri gəlmişdir, o Maduro da gəlmişdir, onu da buraxmadılar üzvülüyə. Deməli, bunlar alınmadı. Həmin o avtoritarlar klubu BRICS-ə köçə bilmədi. Yəni, BRICS istəyirdilər ki, özləri üçün məkana çevirsinlər. Və nə oldu? Heç kimi qəbulləmədilər. Bir 12 dövlətə də dedilər ki, yaxşı, sən tərəfdaş kimi gəlib gedə bilərsən. Biz danışacağıq, sən də oturub qulaq atarsan. Bu qədər. Hətta formatı da elə müəyyənləşdirdilər ki, deməli, BRICS-in üzvü olan 9 ölkə ayrıca görüşüb işlərini gördü. Sadəcə, növbəti gün o BRICS-in üzvü olmayan ölkələr orada belə deyə də salam əleyküm eləməkdən ötürü, bir-birlə kuluarlarda danışmadan ötürü oldular. Onlar ümumi şəkildə bu prosesdə iştirak eləmədilər. Və ən vacibi, Rusiya istəyirdi ki, bu platformadan Ukrayna ilə savaşında dəstək alsın. O dəstəyi ala bilmədi. BRICS üzvü olan ölkələrdən hansılar publik danışdılarsa, açıqlama verdilərsə, hamısı təcili qaydada sülh əldə edilməsini tələb elədilər. Və demək olar ki, bir mənalı şəkildə Rusiyaya dəstək olmadı. Bilirsiniz, bunu indi Putin və ətrafı belə düşünmüşdü ki, Zelenski orada İsveçrədə sülh sammiti keçirib, 80-dən artıq ölkə Zelenskinin planına dəstək verib. Biz də burada yaxşı 80 neçə eləyə bilmərik, bizim vəziyyətimiz pisdir. Amma bir 20-22 ölkə də bizim mövqeyimizə dəstək verər. Biz də deyərik ki, təcrid olunmamışıq. Amma BRICS-in yekun bəyannaməsində Rusiyaya dəstək yoxdur. Yəni, orada olan ölkələrin hamısı özünü müstəqil kimi aparırlar. Məsələn, Çin və Braziliyanın ortaq təklifi var bu münaqişənin aradan qaldırılması ilə bağlı. Orada təklif beynəlxalq hüquqa hörmətdir, ərazi bütövlüyü prinsipidir. Yəni, Rusiyanın güya ki, bu xüsusi hərbi əməliyyatla orada 5 vilayəti özünə birləşdirir. Bunu hətta Çin və Braziliya da qəbullənir. Onların bircə təşəbbüsü də qəbullənir. Hindistan dünəndən qəbullənir. Yəni, beləliklə, Rusiya hətta bu formatdan da özünə o dəstəyi ala bilmədi. Hə, nə dəstəyi aldı? Görüntü dəstəyini aldı. Deməli, burada da yəqin ki, o Rusiyanın o 5-ci kolonu biraz sevindilər ki, hələ də Rusiyaya gəlib gedən dövlət başçıları var, özdə 22 ölkə var. Rusiyaya gəlib gedir, Putindən əl sıxışdırır. Bir təsəlli oldu ki, tam təcrid olunmayıblar. Bu göstərini yarada bildilər. Amma de facto Rusiya izolyasiyadan çıxmadı və onun Ukraynadakı savaşına bu dövlətlərdən dəstək gəlmədi. Azərbaycan hakimiyyəti isə başa düşməlidir ki, bir tərəfdən Avropa Birliyi, ABŞ-dan özünü təcrid edir, dünyanın demokratik kəsimindən özünü təcrid edir və yer gəlmişəm, biz biraz əvvəl danışdıq Avropa Parlamentinin qətnaməsini, paralel ABŞ-la münasibətlər necə sərtləşir, bütövlükdə qərb dünyasından Azərbaycan qopur. Çünki Böyük Britaniya ilə olan o özəl əlaqələrə baxmayaraq, Böyük Britaniya da o qərbin bir parçasıdır. Beləliklə, Azərbaycan bütövlükdə özünü, hökuməti nəzərdə tuturam mən, İlham Əliyevin hökuməti, özünü qərbə qarşı qoyur. Amma bu alternativ meydan hesab olunan BRICS-ə də heç onu buraxmadılar. Ona görə də Azərbaycan hakimiyyəti biraz özünə gəlməlidir, başa düşməlidir ki, bu avanturist siyasətlə təkcə dövlətə və millətə yox, elə özləri üçün də xeyli məcara yaşada bilərlər, xeyli çətinlik yaşada bilərlər. Ona görə də biraz daha rasional düşünmək lazımdır. COP29-a qədər müəyyən addımları atmaq lazımdır və Azərbaycanı o beynəlxalq sanksiyaların məngənəsinə salmamaq lazımdır.